Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, efirdə biznes xəbərləridir. Merinos Mebel artıq uzun müddətdir ki, keyfiyyətli və zövqlü mebelləri ilə alıcıların rəğbətini qazanıb. Mebel salonunda 1+1 kampaniyası yenidən başlayır. Fürsətdən yararlanmağa tələsin. Mebel almaq istəyənlər üçün əsil fürsət bir mebelin pulunu ödəməklə yüksək keyfiyyətli Türkiyə istehsalı olan Merinos mebellərdən ikisini əldə edəcəksiniz. Müştərilər keyfiyyətlə yanaşı, incə zövqlə hazırlanmış rahat yataq dəstlərindən birini almaqla qonaq dəstini pulsuz əldə etmiş olacaqlar. Merinos mebeldə bir üstəgəl bir kampaniyası yenidən başladı. Yəni, hər bir yataq dəsti alan hər kəsə qonaq dəsti hədiyə olunacaqdır. Qonaq dəstinin seçimi azaddır. Müştərilərimiz buyursun, gəlsinlər. Merinos Mebel artıq sərfəli kampaniyaları, geniş çeşidləri, yüksək keyfiyyəti ilə Azərbaycan mebel satış bazarının liderlərindən birinə çevrilib. Babək prospekti 64 ünvanındakı geniş Merinos Mebel salonuna baş çəkməklə həm evinizə, həm də büdcənizə, həm də zövqünüzə uyğun mebellər tapa biləcəksiniz. Üstəlik mebellərə 2 illik zəmanət verilir. Hörmətli tamaşaçılar, biznes xəbərlərindən bugünlük bu qədər. Yenidən görüşmək ümidi ilə gecəniz xeyirə qalsın.